Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Ərəb dilindən silsilə dərslərimiz davam edir və bugün biz 10-cu dərsi keçəcəyik. 10-cu dərsdə deməli öyrənəcəyimiz qrammatik mövzular bunlardır. Birincisi, muttasil cər damirləri. Yəni, muttasil, yəni bitişən, yəni bitişik yazılan, cər, yəni yəlik hal, damirləri, yəni şəxs əvəzlikləri. Yəni, bitişən, yəlik hal, şəxs əvəzlikləri. Daha sonra ikinci mövzumuz öyrənəcəyik biz feilin, yəni madi feilinin, yəni keçmiş zaman feilinin şəxslərdə dəyişməsi. Madi feilinin şəxslərdə dəyişməsi. Daha sonra biz üçüncü li, yəni ın, in, un, ün, yəni deməli yəli hal şəkilçisini verən deməli ın, in, un, ün şəkil hərf cərinin və ində yanında zərfinin xəbərin var mənasında işlənməsi. Yəni, ismi cümlələrdə li hərf cəri ilə ində zərfinin var mənasında işlənməsi və həmçində sonuncu qrammatik qaydamız sonu tə mərbuta ilə bitən kişi adlarının tənvin qəbul etməməsi. Deməli, bu mövzulara biz inşallah bu dərsimizdə toxunacağıq. İndi isə keçək birinci mövzumuza və bu da muttasil cər damirləridir. Yəni, bitişik yazılan, bitişən, yəlik hal, şəxs əvəzlikləridir. Keçən dərslərimizdə biz 4 şəxs əvəzliyini öyrənmişik. Və bu şəxs əvəzliklərdən birinci ənə, yəni mən deməkdir, birinci şəxsin təki üçündür. Sonra öyrəndik əntə, sən, ikinci şəxsin təki üçün kişi cinsi. Müzəkkər kişi cinsi üçün işlənən şəxs əvəzliyidir, əntə. Sonra öyrəndik biz huva. Üçüncü şəxs müzəkkər tək üçün işlənən şəxs əvəzliyi və bu mənası o, kişi cinsində. Və sonra isə hiyə, yəni qadın cinsi üçün işlənən deməli, üçüncü şəxs təki üçün şəxs əvəzliyidir, o. Və bu şəxs əvəzlikləri deməli, munfasil, yəni ayrı yazılan, raf, yəni adlıq hal şəxs əvəzlikləridir. Yəni, bu şəxs əvəzlikləri deməli, cümlədə mübtəda, əsasən mübtəda rolunda çıxış edirlər və mənası mən deməkdir. Daha doğrusu mənası bunların mən, sən, o kimi tərcümə olunur və bunlar deməli raf halı üçün işlənir. Yəni adlıq halının yerində işlənən deməli şəxs əvəzliklərdir, damirlərdir. Və əgər biz məsələn tutaq ki, mən bura bir cümlə yazıram, daha doğrusu söz birləşməsi yazıram. Yazıram kitəbu Həmidin. Həmidin kitabı. Və burada gördüyümüz kimi Həmidin cər halındadır, yəli haldadır. Və əgər mən deməli bu sözün əvəzinə demək istəsəm, yəni kitab sözünü şəxs əvəzliklərindən birinə izafə eləmək istəsəm, yəni demək istəsəm mənim kitabım və ya sənin kitabın və ya onun kitabı, bu halda biz bura bu şəxs əvəzlikləri qoymağımız düzgün deyil. Yəni, məsələn, kitəbu huva, yəni mən demək istəyirəm ki, məsələn, onun kitabı, kitəbu huva demək düzgün deyil. Çünki biz bildik ki, şəxs əvəzlikləri ərəb dilində damirlər hallanmır. Lakin buna baxmayaraq, ərəb dilində deməli, şəxs əvəzlikləri bildiyimiz kimi isim gedir və ismin də 3 halı var. Yəni raf, yəni adlıq hal, cər, yəli hal və nasb, təsirli hal. Lakin ərəb dilində şəxs əvəzliklərinin hallanmamasına baxmayaraq, hər halın
özünə xas olan şəxs əvəzlikləri vardır. Yəni, bizim bu işlətdiyimiz ənə, əntə, huvə, hiyə şəxs əvəzlikləri və s. gələcəkdə keçəcəyimiz bunlar raf hal üçündür. Cər halında, yəni yəli halda, deməli, bu şəxs əvəzliklərini, bax, qırmızı ilə yazdığım, qırmızı qələmlə yazdığım bu şəxs əvəzlikləri əvəz edəcək və həmçində bu şəxs əvəzlikləri bitişik yazılan və ya bitişən əvəzliklərdir. Yəni, bu əvəzliklər, deməli, şəxs əvəzlikləri ismə və yaxud işləndiyi, deməli, sözə bitişik yazılırlar. Və məsələn, burada kitəbu huva deməyim düzgün deyil. Bunun əvəzinə mən, huvanın əvəzinə, deməli, cər hal üçün nəzərdə tutulmuş hu damirini işlədəcəm və buna görə də kitəbu huva deyil, olacaq, onun kitabı olacaq ərəb dilində kitəbuhu formasını alacaq. Və həmçinin də birinci şəxs, əgər mən demək istəsəm və burada biz fikir versək, görərik ki, birinci şəxsdə, yəni ənəyin qarşısında yazdığım, bax, bu şəxs əvəzliyinin qarşısında mən kəsrə qoymuşam. Ancaq bunlarda isə heç bir hərəkə qoymamışam. Bu o deməkdir ki, birinci şəxsin təki bitişən, yəni cər halı üçün işlənən bitişən əvəzliyi işləndiyi sözün sonunun kəsrə olmasını tələb edir. Yəni, hansı sözə birləşirsə, o sözün sonunun kəsrə olmasını vacib edir. Və bu zaman biz, məsələn, mən demək istəsəm, əgər mənim kitabım olacaq kitəbi mənası olacaq mənim kitabım. Və bu şəxs bitişən əvəzliklər, yəni cər halı üçün nəzərdə tutulan yə, birinci şəxsdə yə, ikinci şəxs kişi cinsində kə, üçüncü şəxs kişi cinsində hu və qadın cinsində hər şəxs əvəzlikləri, deməli, isimlərlə işlənərkən birinci şəxs, yəni birinci şəxs əvəzliyi dörd cür yazılan şəkilçisini, deməli, mənasını verir. Yəni, kitabım və yaxud əgər qələmə izafə olunsa olacaq qələmim və s. bu cür. Kə isə isimlərlə işləndikdə ün, deməli, şəkilçisinin mənasını verir. Hu, bu ikisi isə bunlar işləndikdə u şəkilçisinin mənasını verirlər. Və burada kitəbuhu olacaq onun kitabı və kitəbi olacaq kitabım və s. Həmçinin də əgər mən desəm ki, sənin kitabın olacaq kitəbukə. Mənası sənin kitabın. Və həmçinin üçüncü şəxsin qadın cinsində işlətmək istəsəm, onun kitabı, məsələn, Fatimə nəzərdə tutsam, olacaq kitəbuhə. Kitəbuha və beləliklə də, deməli, burada bizdə kitəbuhun tərcüməsi oldu kitabı, yəni onun kitabı, kitəbi oldu kitabım, yəni şəkilçisini verdi, kitəbukə oldu kitabın, yəni sənin kitabın, yenə də kitəbuhə isə qadın cinsində onun kitabı. Məsələn, biz bunu və burada bir şey nəzərə almaq lazımdır ki, şəxs əvəzlikləri biz bilirik ki, müəyyənlikdə sayılırlar, müəyyəndir və ona görə də şəxs əvəzliklərinin birləşdiyi isimlər artıq müəyyənlikdə sayılır. Çünki burada əslində izafə qaydasında birləşmədir və həmçinin də, deməli, birləşən isim müəyyənlik kəsb edir, müəyyənlik qazanır və həmçinin də izafə olduğuna görə gördüyümüz kimi əvvəldə əl artiklı, deməli, işlənmir. Məsələn, cümlə tərkibində işlədək bunları. Məsələn, mən deyirəm ki, kitəbuhu, məsələn, və yaxud kitəbukə cədidun.
mənası sənin kitabın, yəni kitabın təzədir. Kitabuhu aləl məktəbi. Onun kitabı stolun üzərindədir. Kitabi fil haqibəti, məsələn. Mənim kitabım çantadadır. Kitabuha, məsələn, kitabuha fil beyti, məsələn. Qadın cinsinə onun kitabı, yəni qadın nəzərdə tutulur, deməli, evdədir və s. Hələ ki, bu dərsimizdə biz ənə, əntə, huvə və hiyyə şəxs əvəzliklərinin cər halı üçün işlənən bitişik, deməli, bitişən əvəzlikləri öyrəndik və gələn digər şəxsləri isə biz növbəti dərslərimizdə, gələn dərslərimizdə tədricən şəxs əvəzliklərini keçə, deməli, hər şəxs əvəzliyinin qarşısında onun bitişik yazılan cər halı üçün işlənən əvəzliyini də öyrənəcəyik. Və bir şey də qeyd etmək istəyərdim ki, inşallah biz gələcək dərslərimizdə biləcəyik ki, həmən bu işlənən, deməli, cər halının bitişən əvəzlikləri eyni zamanda nasb halın, həm eyni zamanda nasb halın da əvəzlikləridir. Yəni, təsirli hal üçün də işlənirlər. Sadəcə biz bunu gələcək dərslərimizdə, deməli, təsirli hala aid, deməli, cümlələr keçdikdə bunu daha da ətraflı biləcəyik. Bu bitişən əvəzliklər, deməli, sonu tə mərbuta ilə qutaran, yəni müənnəs, yəni qadın cinsində olan isimlərlə işlənərkən, məsələn, səyyəratun sözünü götürək. Deməli, sonu tə mərbuta ilə bitən isimlərə, deməli, bu bitişən əvəzliklər birləşərkən, bu tə mərbuta, deməli, açıq tə ilə, yəni tə məbsuta ilə əvəz olunur. Məsələn, səyyəratun sözünü biz kə əvəzliyi ilə işlətsək, bu zaman tə mərbuta açılacaq və olacaq səyyəratukə formasını alacaqdır. Yəni, tə mərbuta bitişən əvəzliklər birləşərkən açıq tə ilə əvəz olunacaq. Həmçinin bunu da qeyd etməliyəm ki, birinci şəxsin təki, yəni yə bitişən əvəzliyi istisna olmaqla digər şəxslər, deməli, digər bitişən əvəzliklər birləşən isim hallana bilir, yəni hallanır. Və birinci şəxs niyə hallanmır? Çünki bu şəxsdə, deməli, birinci şəxsin təki, yəni yə bitişən əvəzliyi birləşən ismin sonunda hal əlamətinin yerini kəsrə aldığına görə burada, deməli, bu isimlər hal əlamətləri görsənmir və bunu inşallah biz 11-ci dərsimizdə öyrənəcəyik. Lakin digər, deməli, şəxslər isə birləşdiyi isimlə birlikdə, deməli, hallana bilirlər. Və bu cür hallanmaya bitişik vəziyyətdə hallanma deyilir. Məsələn, beytuka sözünü götürək, sənin evin. Əgər mən demək istəsəm ki, məsələn, Həmid sənin evindədir, yəni Həmidun fi və fi hərfu cəri beyt sözünə təsir edəcək və bu zaman beytuka damma kəsrə ilə əvəz olunacaq. Yəni, deməli, birinci şəxsin təki bitişən əvəzliyi istisna olmaqla digər şəxslərdə, digər şəxslər birləşən isimlərdə hallanma əvəzlikdən əvvəlki hərəkədə baş verir. Və bu cür hallamaya deyirlər bitişik vəziyyətdə hallanma. Məsələn, Həmidun fi beytikə. Həmid sənin evindədir. Və yaxud demək istəyirəm ki, kitab sənin yazı stolunun üzərindədir. Deyəcəm ki, Əl-kitəbu alə məktəbikə.
Alə məktəbikə və gördüyümüz kimi deməli şəxs əvəzliyindən əvvəlki hərəkə deməli dəyişdi. Və yaxud demək istəyirəm ki, məsələn, qələm onun çantasındadır. Deyirəm ki, əl-qələmu fi həqibətihi. Əl-qələmu fi həqibətihi. Və burada gördüyümüz kimi, deməli, hu şəxs əvəzliyi özündən əvvəl kəsrə gəldikdə hi formasını aldı. Və burada bunu hu şəxs əvəzliyinin hi olmasına səbəb hallanması deyil, sadəcə dilə rahat gəlməsi üçündür. Və inşallah biz gələcəkdə öyrənəcəyik ki, bu hu şəxs əvəzliyi və həmçinin də bununla bərabər digər deməli, üçüncü şəxs əvəzlikləri əgər bundan əvvəl, yəni hudan əvvəl kəsrə və ya sakin yə gələrsə, sakin yə hərfi gələrsə, bu halda hu şəxs əvəzliyi dilin rahatlığı üçün deməli hi formasına alacaqdır. Necə ki, burada gördüyümüz kimi əl-qələmu fi həqibətihi. Öyrəndiyimiz bu bitişən əvəzliklər, yəni cər halın, yəlik halın bitişən əvəzlikləri həmçinin deməli izafə formasında işlənən, yəni izafə formasında işlənən zərflər və həmçində hərf-cərlərlə də işlənə bilirlər. Və biz bildiyimiz kimi deməli bəzi zərflər deməli məsələn təhtə, sonra məsələn ində, yanında, sonra məsələn əməmə, qarşısında, həmçinin xalfə, arxasında. Yəni bu zərflər izafə qaydasında işlənir və həmçinin də bu zərflərdən sonra gələn deməli isim cər halında olur, yəlik halında olur və buna görə də bu əvəzliklər də deməli bu zərflərlə işlənə bilir və məsələn tutaq ki təhtə altında mən deyə bilər, əgər demək istəsəm ki məsələn onun altında olacaq təhtəhu və yaxud ində yanında demək istəsəm əgər sənin yanında olacaq indəkə. Əməmə məsələn əgər mən demək istəsəm ki məsələn sənin qarşında olacaq əməməkə. Həmçində xalfə məsələn mən demək istəyirəm ki mənim arxamda olacaq xalfi. Və s. Və həmçinin də eyni zamanda bu şəxs əvəzlikləri deməli yəlik hal tələb edən, yəni özündən sonra gələn ismi cər halına salan hərf-cərlərlə də işlənə bilirlər. Və sadəcə bu zaman deməli bəzi hərf-cərlərdə bəzi dəyişikliklər baş verir və bu gün biz deməli bu hərf-cərlərdən biri olan li hərf-cərinin yəni bunun mənası deməli ın, in, un və ya üçün mənasını verir. Bu li hərf-cərinin bu bitişən əvəzliklərlə işlənməsinə baxacaq. Və bunu qeyd eləməliyəm ki, li hərf-cəri birinci şəxsin təki istisna olmaqla birinci şəxsin təkində, yəni olduğu kimi qalır, heç bir dəyişiklik baş vermir. Məsələn, li yəni mənası olur mənim, mənası oldu mənim. Mənim. Deməli, burada bu olduğu kimi qalır. Qalan şəxslərlə işləndikdə isə li hərf-cəri lə formasını alır. Yəni, fəthələşir. Məsələn, ləkə olacaq sənin. Ləhu olacaq onun.
Və həmçində ləhə qadın cinsində olacaq onun. Və həmçinin bu hərf-cərlər, bu əvəzliklər, bitişən əvəzliklər digər hərf-cərlərlə də işlənə bilirlər və biz bunu deməli gələn dərslərimizdə tədricən öyrənəcəyik. 10-cu dərsin növbəti qrammatik mövzusu feillərin keçmiş zamanı, yəni madi feilini biz öyrənəcəyik. Ərəb dilində keçmiş zamana əl-madi, yəni madi deyilir. Əl-madi, yəni keçmiş zaman deyilir. Və deməli bu mövzunu ərəb dilində keçmiş zaman feilinin şəxslərdə dəyişməsini öyrənmək üçün ilk növbədə gəlin Azərbaycan dilində hər hansı bir keçmiş zaman feilini götürək və bunun deməli şəxslərdə dəyişək və görək ki, Azərbaycan dilində feili keçmiş zaman feilini şəxslərdə dəyişmək üçün nə lazımdır? Hansı üsuldan istifadə edəcək və sonra isə ərəb dilində deməli öyrənəcəyik ki, deməli bu halda biz Azərbaycan dili ilə ərəb dilini müqayisə etməklə deməli həm bu məsələni deməli daha da yaxşı öyrənəcəyik. Məsələn, birinci növbədə Azərbaycan dilində keçmiş zaman feilini nə cür şəxslərə görə dəyişmək olar? Və bildiyimiz kimi, ümumiyyətlə, feil özü hərəkət bildirən sözlərdir. Hərəkət bildirən sözlərdir. Və feilin, deməli, Azərbaycan dilində zamana görə 3 zamanı var. Yəni, deməli, feil ümumiyyətlə hərəkət bildirməklə bərabər həmən bu hərəkətin deməli, 3 zamandan birində, yəni indiki, keçmiş, keçmiş indiki və gələcək zamanın birində icra olmasını bildirən sözlərdir. Və ona görə də feilin 3 zamanı var. Keçmiş zaman, deməli, indiki zaman və gələcək zaman var. Və hər bir zamanın da Azərbaycan dilində belədir ki, özünə xas olan şəkilçisi var və həmən bu şəkilçi kök hərfə əlavə olunur və həmən zamanın deməli feili düzəlir. Məsələn, biz ilk növbədə gəlin öyrənək keçmiş zamanda nə cür feil necə düzəlir, keçmiş zaman feili və şəxslərdə necə dəyişir. İlk növbədə bunu qeyd etməliyəm ki, Azərbaycan dilində deməli feillərin kökü məstərdən götürülür. Və məstər, məsələn, mən bura getmək feilini yazıram, məstərini yazıram, getmək. Və bu getmək məstərdir. Və bu məstərdən biz məstər şəkilçisini atıb, get kökünü deməli götürürük. Və bu kök deməli məstərdən düzəldi, gördüyümüz kimi. Və məstərdən, deməli, sonra isə biz buna keçmiş zaman, məsələn, keçmiş zaman Azərbaycan dilində 2 cür olduğu üçün biz birini götürək. Məsələn, nəqli keçmiş zamanın deməli du şəkilçisini əlavə etməklə bu keçmiş zaman şəkilçisidir Azərbaycan dilində. Bunu etməklə biz getdi deməli keçmiş zaman feilini alırıq. Və sonra isə biz bu feili, yəni bu keçmiş zamanın nəqli keçmiş zaman feili aldıq biz getmək məstərindən və indi isə əgər biz bunu Azərbaycan dilində keçmiş şəxslərdə hallandırmaq, dəyişmək istəsək, bu zaman biz bunun sonuna deməli şəxs şəkilçilərini və yaxud şəxs sonluqlarını əvəz etməliyik. Şəxs sonluqları isə belədir. Məsələn, Azərbaycan dilində mən deməli birinci şəxsin təki deməli keçmiş zaman feili deməli 4 cür yazılan şəxs sonluğunu qəbul edir. Və deməli biz bunu əlavə etsək bu getdi feilinə və olacaq mən getdim.
Mən getdim. İkinci şəxsdə səndə, sən, bildiyimiz kimi in, ün şəkilçisi şəxs sonluğu əlavə olunur və sən getdim alınır. Daha doğrusu in və ya n. Sən getdin. Üçüncü şəxsdə isə o Azərbaycan dilində burada deməli heç bir şəxs sonluğu yoxdur və ona görə də getdi fiili olduğu kimi qalacaq, dəyişməyəcək. Cəmdə isə yenə də həmçinin biz deməli şəxs sonluğu əlavə olunur bura k və ya q və bu olacaq biz getdik. Getdik. Cəmdə siz, iniz, unuz şəkilsi əlavə olunur. Dördüncü yazılan və olacaq siz getdiniz. Daha doğrusu burada nız, niz, nuzlu şəkilsi. Üçüncü şəxsin cəmində isə onlar, lər şəkilsi əlavə olunur və olur onlar getdilər. Beləliklə biz gördük ki, bu Azərbaycan dilinin qrammatikasındadır. Yəni biz gördük ki, hər hansı bir fiili keçmiş zamanda hallandırmaq üçün ilk növbədə bizə kök hərfi lazımdır, kök. Və kökü biz məstərdən düzəltdik. Sonra isə ikinci biz şəxs sonluqlarını bilməliyik. Bilməliyik ki, hansısa bir fiili deməli şəxslərdə dəyişək. Və indi isə görək ərəb dilində nə cür düzəlir? Deməli fiili hallandırmaq üçün, şəxslərdə dəyişmək üçün nə etmək lazımdır? Beləliklə, bir də təkrar edirəm, hər hansı bir fiili keçmiş zamanda şəxslərdə dəyişmək üçün iki şeyi bilməliyik. Birincisi, kökü bilməliyik. İkincisi isə şəxs sonluqlarını və ya şəkilçiləri bilməliyik. Başlayaq ilk növbədə ərəb dilində fiilin kökündən. Ərəb dilində birinci növbədə bunu qeyd eləməliyəm ki, ərəb dilində, Azərbaycan dilində olduğu kimi məstərlərin, yəni deməli məstərlər məstər şəkilçisi ilə düzəlmir. Ərəb dilində, deməli Azərbaycan dilindən fərqli olaraq hər bir fiilin özünə xas olan məstər forması var. Yəni məstər ərəb dilində dəyişəndir və buna görə də deməli konkret məstər şəkilçisi ilə düzəlmədiyinə görə hansısa bir məstərdən kök hərflərini almaq çox çətindir. Məsələn, tutaq ki, zəhəbə fiilini bizim keçdiyimiz fiillərdən, məsələn, zəhəbə fiilini keçmişik, bunun məstəri zəhəbundur. Xaraca isə məsələn, çıxdı fiilinin, bu getdi fiilidir. Bunun məstəri isə xurucundur. Xurucun və s. Yəni, hər bir fiilin ayrı bir deməli, özünə xas olan məstər forması var və buna görə də bu məstərlərdən deməli, kök hərfini tapmaq çətin olur. Və buna görə də ərəb dilçiləri deməli, fiillərin şəxslərdə dəyişməsinə baxmışlar və görmüşlər ki, Azərbaycan dilində olduğu kimi ərəb dilində də, yəni üçüncü şəxsin kişi cinsinin, yəni müzəkkər üçüncü şəxs
üçüncü şəxs müzəkkər tək, təkində, yəni huvada, üçüncü şəxsin müzəkkər təkdə, yəni huvada feil Azərbaycan dilində olduğu kimi heç bir şəxs sonluğu qəbul etmir və ona görə də üçüncü şəxsin müzəkkər təkini, tək formasını deməli şərti məstər kimi qəbul etmişlər. Deməli, üçüncü şəxs müzəkkər təki şərti məstər qəbul etmişlər. Yəni, məstər kimi götürmüşlər. Və niyə görə? Çünki üçüncü şəxsin müzəkkər təkində, yəni huvada, məsələn, zəhəbə, həmçinin xaraca, deməli, feil heç bir şəxs sonluğu qəbul etmir və buna görə də bu şəxsdə olan feili, yəni üçüncü şəxsin müzəkkər təkində olan feilin bu formasını şərh etmək və həmçində deməli öyrənmək baxımından daha əlverişlidir. Və ona görə də bu üçüncü şəxsin müzəkkər tək formasını deməli dərslik kitablarda və həmçinin lüğət kitablarında feil rahat olsun deyə, yəni öyrənilməsi və həmçində şəxslərə dəyişməsi, öyrənmək daha rahat olsun deyə feil məhz üçüncü şəxsin müzəkkər təkində verilir. Amma yazılanda isə, qarşısında yazılanda isə məstər formasında yazılır. Məsələn, zəhəbə feili əslində getdi deməkdir. Amma lüğət kitablarında isə bu, deməli, getmək yazılır. Şərti olaraq getmək kimi yazılır. Həmçinin, məsələn, xaraca əslində çıxdı deməkdir. Çıxdı, amma şərti olaraq lüğət kitablarında və həmçində dərsliklərdə çıxmaq yazılır. Və həmçində cələsə, məsələn, cələsə oturdu deməkdir. Oturdu deməkdir. Amma şərti olaraq, deməli, lüğət kitablarında, məsələn, cələsə əslində oturdu deməkdir, amma oturmaq kimi şərti olaraq yazılır. Deməli, biz birinci bizə lazım olan feilin kökünü tapdıq və bunu da biz bildik ki, bu deməli feilin kökünü biz məstərdən deyil, ərəb dilində, Azərbaycan dilində olduğu kimi məstərdən deyil, üçüncü şəxsin kişi cinsini müzəkkər təkindən götürəcəyik. Və bu da məsələn zəhəbə, cələsə və sair bu formada olur. Birinci deməli bizə lazım olan kökü tapdıq. Qaldı ikinci məsələ. İkinci məsələ isə feilin deməli şəxslərdə şəxs sonluqlarını bilməkdir. Və şəxs sonluqları da belədir. Yəni biz hələ ki 4 şəxs əvəzliyi keçmişik və ona görə də yalnız 4-ünü qeyd edəcəm və digər şəxsləri isə növbəti dərslərimizdə öyrənəcəyik. Şəxs sonluqları isə belədir. Birinci şəxsdə ənədə deməli keçmiş zaman feili sukun tu şəxs sonluğunu qəbul edir. İkinci şəxsdə əntədə feil sukun tə şəxs sonluğunu qəbul edir. Üçüncü şəxsdə huvada bayaq qeyd etdiyimiz kimi burada heç bir şəxs sonluğu yoxdur. Azərbaycan dilində olduğu kimi şəxs sonluğu yoxdur. Üçüncü şəxsin qadın cinsində isə, hiyədə isə feil ət şəxs sonluğun qəbul edilir. İndi isə məsələn zəhəbə feilini götürək və onu bu şəxslərdə dəyişək. Deməli, birinci şəxsdə ənədə olacaq ənə zəhəbtu. Yəni, mən getdim. Əntədə, əntə, zəhəb,
Zəhəbtə, sən getdin. Üçüncü şəxsdə heç bir şəxs olduğu olmadığına görə zəhəbə olduğu kimi qalacaq. Hiyədə isə ət şəxs olduğu qəbul edir, olacaq hiyə zəhəbət. Bununla da biz artıq deməli fiili ərəb dilində keçmiş zaman fiilini şəxslərdə nə cür dəyişdiyini öyrəndik. Bir daha təkrar edirəm. İlk növbədə məsdər kimi şərti olaraq üçüncü şəxsin deməli müzəkkər təki götürülür, yəni huva götürülür və buna görə də deməli niyə görə? Çünki burada fiil heç bir şəxs olduğu qəbul etmir və bunu da öyrənilmək baxımından daha əlverişlidir. Və digər şəxslərdə isə bu şəxs sonluqlarını qəbul edir. Digər şəxsləri isə biz gələcək dərslərimizdən biləcəyik. Və məsələn, deməli, başqa bir fiil götürək. Tutaq ki, xaraca fiilini götürək. Xaraca fiilini götürək. Xaraca fiili yenə birinci şəxsdə olacaq ənə xarac. Xaractu. Əntə xaractə. Huvada yenə heç bir şəxs olmadığına görə xaraca olduğu kimi qalacaq. Hiyədə isə hiyə xaracət. Hiyə xaracət. Və bununla da biz ərəb dilində keçmiş zaman feilinin, yəni madi feilinin şəxslərdə deməli 4 şəxsdə ənə, əntə, huva və hiyə şəxslərində hansı şəxs sonluğu qəbul etdiyini və həmçində nə cür dəyişdiyini öyrəndik. Növbəti qrammatik mövzumuz, 10-cu dərsdə olan növbəti qrammatik mövzumuz li hərfu cəri və ində zərfinin xəbərin var mənasını bildirməsidir. Bundan əvvəl biz bildik ki, li hərfu cəri deməli isimlərə bitişik yazılan hərfu cərdir və bunun mənası ın, in, un, ün deməli şəkilçisini bildirir. Deməli mənsubiyyət şəkilçisini bildirir və həmçində üçün mənasını verir. Və həmçində başqa mənalarda da gələ bilər. Feillərlə işləndikdə deməli a, ə, ya mənasını verə bilər və s. Məsələn, tutaq ki, mən deyirəm ki Əl-kitəbu li həmidin. Kitab həmidindir. Və yaxud həmçində bayaq bundan əvvəl öyrəndik ki, bu li hərfu cəri deməli bitişən əvəzliklərlə də işlənə bilər. Məsəl üçün deyirəm ki, Əl-qələmu li, məsələn, qələm mənimdir və s. Və həmçində biz ində zərfini, bununla bərabər əvvəl biz ində zərfini öyrənmişdik və demişdik ki, ində zərfi deməli izafə şəklində işlənən zərflərdəndir və mənası da yanında deməkdir. Yanında deməkdir. Məsələn, deyirəm ki, Həmidun indəl mudiri. Həmidun indəl mudiri. Həmid müdirin yanındadır. Və bu li hərfu cəri və həmçində ində zərfi cümlədə gördüyümüz kimi həmişə şibh cümlə olduğuna görə xəbər rolunda çıxış edir, xəbər olur. Yəni ismi cümlədə xəbər olur. Mübtəda, bu isə xəbər olur. Və
li hərfu cəri ilə, yəni ində zərfinin mübtədadan əvvəl və ya sonra gəlməsindən asılı olaraq və həmçində cümlədə mübtədanın müəyyənlik və ya qeyri-müəyyənlikdə olmasından asılı olaraq deməli, başqa mənasını dəyişir. Və bu, deməli, dəyişmə nədən ibarətdir? Aşağıdakıdan ibarətdir və gördüyümüz kimi, əgər, deməli, li hərfu cəri ilə ində zərfi mübtədadan sonra gələrsə, bu halda bu, deməli, öz əsli mənalarını, yəni əsl mənalarını verir. Yəni, li hərfu cəri ın, in, un, ün, üçün mənasını verir. Kitab həmidindir, qələm mənimdir. Və ində zərfi də yenə də yanında mənasını verir. Öz, deməli, mənasını verir və həmidun indəl müdir, yəni həmid müdirin yanındadır. Amma əgər li hərfu cərinin işləndiyi, deməli, söz və həmçinin ində zərfinin işləndiyi söz mübtədadan əvvəl keçərsə, məsələn, deməli, daha doğrusu başqa sözlə desək, li hərfu cərinin işləndiyi cümlədə və həmçinin ində zərfinin işləndiyi cümlədə mübtəda qeyri-müəyyənlikdə olarsa, bu halda li hərfu cəri ilə ində zərfinin işləndiyi sözün öndə gəlməsi vacib olur və mübtəda keçir axıra. Məsələn, deyirəm ki, li əxun və yaxud indi kitabun. Yəni, gördüyümüz kimi, mübtəda burada qeyri-müəyyənlikdədir və qeyri-müəyyənlikdə olarsa və bu halda, deməli, xəbərin önə keçməsi vacib olur və həmçinin də li hərfu cəri ilə ində zərfi xəbərin var mənasını verirlər. Və bu cümlənin mənası olur, mənim qardaşım var. Qardaşım var mənasını verirlər artıq. Və həmçində məndə və yaxud mənim kitabım var. Və burada gördüyümüz kimi, deməli, var mənasını verdikdə mübtəda qeyri-müəyyənlikdə olur və nə üçün? Çünki burada deməli, mübtəda barədə ilk dəfə məlumat verilir və ona görə də qeyri-müəyyənlikdədir. Və li hərfu cəri işlənir, deməli, aqillər üçün, yəni insanlar üçün işlənir. Məsələn, li əxun, li uxtun və yaxud li ammun, yəni mənim qardaşım var, mənim bacım var, mənim əmim var. İndə isə işlənir, deməli, qeyri-aqillər üçün işlənir və indənin aqillər üçün işlənməsi, yəni insanlar üçün işlənməsi düzgün deyil. Yəni, demək olmaz ki, indi əxun, yəni bu cür demək, indi əxun demək səhvdir, yəni var mənasını verə bilmir. İşlənməlidir nə? Li əxun işlənməlidir. Amma ində isə işlənməlidir qeyri-aqillər üçün. İndi kitabun, mənim kitabım var. İndi səyyəratun və s. Beləliklə biz bildik ki, li hərfu cəri, deməli, əgər qeyri-müəyyən mübtəda ilə, yəni cümlənin önündə gələrsə və həmçində ində zərfi qeyri-müəyyənlikdə olan mübtəda ilə deməli, cümlənin önündə gələrsə, var mənasını verir. Və burada qeyd etmək lazımdır ki, ərəb dilində yoxdur mənasını isə, deməli, bu cümlələrin önünə mə inkar ədatı əlavə etməklə, deməli, artıq yoxdur mənası olur. Yəni, li əxun, bayaq qeyd mənim qardaşım var, indi kitabun, məndə kitab var, amma mə əlavə etdikdə isə mə li əxun, mə indi kitabun artıq var mənası deyil, olacaq mənim qardaşım yoxdur və həmçində məndə kitab yoxdur mənası, deməli, bildirir. Məsələn, mən sual verirəm, deyirəm ki,
Ələkə əxun, sənin qardaşın varmı? Cavab, məsələn, lə, eyni cümlə, lə, məli əxun. Xeyr, mənim qardaşım yoxdur. Və yaxud, əindəkə kitabun, əindəkə kitabun, sənin kitabın varmı? Yaxud səndə kitab varmı? Cavab, lə, mə indi kitabun. Xeyr, məndə kitab yoxdur. 10-cu dəstə olan növbəti qrammatik mövzumuz əbun, ata və əxun, qardaş sözlərinin xüsusi şəkildə hallanmasıdır. Bu hallanma nədən ibarətdir? Bu sözlərin xüsusi şəkildə hallanmasını daha da aydın başa düşmək üçün, məsələn, bu isimləri digər isimlə müqayisə edək. Məsələn, kitabun sözünü götürək və bu kitabun sözünü birinci şəxsin təkinə izafə edək, yəni kitabi, mənim kitabım. Sonra ikinci şəxsə kitabuka, sənin kitabın. Sonra isə Muhammed sözünə izafə edək. Kitabu Muhammedin. Və biz gördüyümüz kimi burada kitabun sözü deməli, birinci şəxsin təkinə izafə olanda bildiyimiz kimi birinci şəxsin təki birləşdiyi ismin sonunun deməli, kəsrə olmasını tələb edir və ona görə də kitabi normal şəkildə hallanıb və ikinci sözdə isə yenə də kə damirinə izafə olunduğu üçün deməli, tənvin düşüb və kitabuka formasını alıb və bu da normal şəkildə hallanıb və həmçində kitabu Muhammedin, Məhəmmədin kitabı sözündə də yenə də kitabun sözü tənvin düşüb və Muhammedin sözünə izafə olunub. İndi isə gəlin əbun və əxun sözlərinin hallanmasına fikir verək. Gördüyümüz kimi yenə də birinci şəxsin təki deməli, yə damirinə birləşdikdə yenə də bu sözlərdə kitabun sözü ilə heç bir fərq yoxdur. Yəni, normal yə damiri əbun və əxun sözlərinin sonunun kəsrə olmasını tələb edir və əbi və əxi kimi deməli, izafə olunub, hallanıb. Amma kə damirinə və həmçinin Muhammed sözünə izafələrinə baxsaqsə biz bu sözlərin, görərik ki, burada dammadan əlavə vav əlavə olunub. Vav var, əbukə və həmçində Muhammed sözünə izafə olunanda da əbu Muhammedin, deməli, dammadan sonra vav hərfi əlavə olunub. Bu, adlıq halda, raf halda. Və həmçində əxun sözü də kəyə izafə olunanda, deməli, damma ilə birlikdə vav əlavə olunub bura və həmçində Muhammed sözünə izafə olunduqda da damma ilə bərabər deməli, vav əlavə olunub. Hansı ki, əslində isə bu belə olmalı idi. Məsələn, əbukə olmalı idi, əbukə belə olmalı idi. Və həmçində əbu Muhammedin olmalı idi. Həmçində əxu sözü bu şəkildə. Yalnız burada fərqli olaraq, adi kitab sözündən fərqli olaraq burada vav əlavə olunub. Və buna görə də qayda belədir ki, biz belə bir qayda deyə bilərik ki, əbun və əxun sözlərinin və həmçində biz indi gələcək dərslərimizdə biləcəyik ki, bu cür hallanan isimlər 5 ədəddir. Sadəcə biz indi ikisini qeyd etdik. Əbun və əxun sözləri birinci şəxsin təki istisna olmaqla, qayda belədir. Əbun və əxun sözləri birinci şəxsin təki, yəni əvəzliyi, bitişən əvəzliyi istisna olmaqla digər isimlərə, yəni fərqi yoxdur. Bu isim şəxs əvəzliyi olsun, damir olur və ya adi isim olsun. Digər isimlərə izafə olunduqda raf halında, yəni adlıq halda dammadan sonra vav əlavə olunur.
və əbukə və əxukə formasını alır və həmçində Əbu Muhammedin və əxu Muhammedin formasını alır. Və həmçində digər sözlərə, məsələn, tutaq ki, demək istəyirəm ki, belə bir cümlə demək istəyirəm ki, Xalidin qardaşı və ya atası mühəndisdir. Deyirəm ki, əxu Xalidin müdərrisun. Gördüyümüz kimi yenə də burada Xalid sözünə izafə olunduqda vav əlavə olunur. Həmçinin, məsələn, demək istəyirəm ki, onun atası tacirdir. Deyəcəm ki, əbuhu təcirun. Gördüyümüz kimi, hu damirinə izafə olunduqda dammadan sonra vav əlavə olunur. Və bu da bunların xüsusi şəkildə hallanması dedikdə məhz bu nəzərdə tutulur. Və inşallah biz gələcək dərslərimizdə öyrənəcəyik ki, həmən bu vav hərfi raf halına xasdır, yəni adlıq halda olur və cər halında isə bu vav yəyə çevriləcək. Gələcəkdə biz bunu öyrənəcəyik. Təsirli halda isə həmən bu vav deməli əlifə çevriləcək. Yəni əbukə sözü, inşallah biz gələcəkdə bunu öyrənəcəyik ki, əbəkə yəli halda əbikə təsirli halda isə əbəkə formasını alacaq. Bunu inşallah biz gələcək dərslərimizdən biləcəyik. Növbəti qrammatik mövzumuz tə mərbuta ilə bitən kişi adlarının tənvin qəbul etməməsidir. Və biz bundan əvvəlki dərsdə qeyd etdik ki, ərəb dilində mühüm qrup isimlər deməli tənvin qəbul etməyərək adlıq halda, raf halında yox, yəni tənvin dedikdə sözün deməli sonundakı, ismin sonundakı tələffüz olunan, amma yazılmayan sakin nundan söhbət gedir. Məsələn, Muhammedun, Hamidun, Xalidun və bu sözlərdə gördüyümüz kimi tələffüz edərkən sözün sonunda deməli sakin nun tələffüz olunur. Və biz bildik ki, ərəb dilində mühüm qrup isimlər tənvin qəbul etmir və bu isimlərdən biz məsələn qadın adlarını, qadın cinsində olan xüsusi isimləri misal gətirdik. Zeynəbu, Fatimətu, Əminətu və həmçində sonra keçdik deməli ənu ilə qutaran sifətlər, kəslənu, atşənu, kəslənu tənbəl, atşənu susuz, qadbənu qəzəbli və s. Və bugün biz daha bir qrup sözləri keçəcəyik və bu da sonu tə mərbuta ilə bitən. Ümumiyyətlə, tə mərbuta dedikdə biz bunu bilirik. Tə mərbuta bağlı tə deməkdir. Biz qadın cinsini keçəndə bunu vurğuladıq. Və bu əlamət deməli ümumi isimlərdə tək ümumi isimlərdə qadın cinsi əlamətidir. Amma xüsusi isimlərdə isə deməli bu qadın cinsi əlaməti olmur. Və bu cür isimlər təmərbuta ilə bitməsinə baxmayaraq deməli kişi cinsindədir. Çünki bunlar öz leksik mənasına görə kişi cinsində sayılırlar. Və bu cür isimlərin sonuna biz fikir versək və biz bunları deməli tələffüz edərkən də Həmzətu, Muaviyyətu, Talhətu kimi deməli tələffüz edirik. Yəni sonundakı tənvin tələffüz olunmur. Tənvin qəbul etmir və bu cür isimlərə tənvin qəbul etməyən isimlər deyilir. 10-cu dərsdə olan deməli mövzulardan biri də mə'ə, birlikdə zərfidir. Və mə'ə ümumiyyətlə deməli bizim əvvəl öyrəndiyimiz əməmə, xalfə, ində, təhdə zərfləri kimi izafə şəklində işlənən zərflərdəndir və ona görə də bundan sonra, yəni mə'ə zərfi özündən sonra gələn ismi deməli cər halına salır və mənası isə birlikdə deməkdir. Yəni eyni zamanda və eyni vaxtda. Məsələn, mən deyirəm ki, Hamidun mə'ə Xalidin. Həmid Xalidlə birlikdədir. Və yaxud deyirəm ki, xaracəl müdərrisu mə'əl müdiri.
müəllim müdirlə birlikdə çıxdı. Və həmçində bu zərf bitişən əvəzliklərlə də işlənə bilir. Məsələn, mən deyirəm ki, mən mə'əkə səninlə birlikdə olan kimdir? Cavabında mə'i zəmili, mənimlə birlikdə olan yoldaşımdır, sinif yoldaşımdır. Və yaxud deyirəm ki, Həmidun mə'əhu əxuhu. Həmidlə birlikdə olan qardaşıdır və yaxud Həmid qardaşı ilə birlikdədir və s.